Aziz şagirdler, tələbələr və müəllimlər, bugün yenidən Python dilində şərt operatoru haqqında danışacağıq. Xatırladıram ki, növbəti dərsimizdə şərt operatoru haqqında geniş şəkildə məlumat vermişdik. Qısaca indi bir də nəzərdən keçirək. Deməli, biz burada bilməyi alqoritmi, alqoritmin növlərini, xətt alqoritm, budaqlanan alqoritm, dövrü alqoritm. Biz əsas burada istinad edəcəyimiz alqoritm növü budaqlanan alqoritm olacaqdır. Qısacası budaqlanan alqoritmə baxaq və keçək növbəti konkret misallarımız üzərində dediklərimizi dəqiqləşdirək. Biz bildiyimiz kimi budaqlanan alqoritm iki formada olur. Tam forma və natamam forma. Bu budaqlanan alqoritmin tam formasıdır. Şərt verilir. Şərtdən asılı olaraq birinci operator və ikinci operator işlənilir və nəticə əldə olunandan sonra sona çatılır. Bu da budaqlanan alqoritmin yarımçıq forması, yəni natamam forması. Burada bir şərtdən asılı olaraq bir nəticə əldə edilir və operator 1 ilə daxil olunur verilənlər və nəticədə sona gəlirik. Burada if şərt birinci fraqment, else əks halda ikinci fraqment daxil olunur. Bu da ona uyğun olaraq bir nümunədir. Məntiq əməlləri and və or. Məntiq əməllərindən istifadə olunur. And nə zaman? And olan zaman növbəti dərsimizdə demişdik. Bundan qabaqçı dərsimizdə söyləmişdik ki, and olan zaman hər iki şərt doğru olmalıdır. Hər iki şərt ödənməlidir. Daha doğrusu, hər iki şərt and variantında ödənməlidir. Oru olan isə şərtlərdən biri ödənsə kifayətdir. Müqayisə işarələri böyükdür, kiçikdir, riyaziyyatdan bunlar bizə tanışdır. Burada əsas bunu göstərmək istəyirəm ki, əməllər bizə daha çox indi ədədlər üzərində iş gördüyümüz üçün, növbəti nümunəmizdə ədədlər üçün, ədədlər üzərində işi bizə göstərəcək. Onun üçün əməllərə baxmanızı tövsiyə edərəm. Burada toplama olduğu kimi, çıxma olduğu kimi, vurma ulduzdan istifadə edilir. X-in Y-ə bölünməsi, qismətin tapılması. Ancaq qismətin tapılması, görürsünüz. Amma iki xət olanda burada göstərir, tam ədədi bölməni göstərir. Qalıqlı bölməni göstərir. Burada bu işarə qüvvətə yüksətməni göstərir. Biz burada PO funksiyasından da istifadə edəcəyik ki, getdikcə biz kodlarımızı təkmilləşdirək. Burada mənfi olduğu kimi göstərilir. Gəlin indi burada biz 4-cü məsələnin həm alqoritmin qurmağa çalışaq, həm də proqram kodunu yazmağa çalışaq. Xatırladıram ki, sizlərə 3-cü məsələni mən ev tapşırığı kimi sizlərə vermişdim bundan qabaqçı video dərsimizdə. İndi gəlin bu 3-cü məsələni araşdıraq. Deyir ki, 3 rəqəmli natural ədəd verilib. Onun Armstrong ədədi olub-olmadığını müəyyən edin. Armstrong ədədində rəqəmlərin 3-cü qüvvətin cəmi həmin ədədə bərabər. Məsələn, 153 ədədi verib, bu ədədi bölüb rəqəmlərə, 2 versiyada rəqəmlərə bölüb və 3-cü dərəcədən qüvvətə yüksəlib. Və bunu 3-cü dərəcədən qüvvətə yüksəlib cəmləyən zaman bizə 153 ədədini verir. Yəni, bu olur artıq Armstrong ədədi. Biz bunun ilk növbədə, yenə deyirəm, alqoritmin qurmağı bacarmalı. Alqoritm, yenə təşkil edirəm, alqoritm, qısası desək, alqoritm hər hansı bir məsələnin həll yoludur. Ümumiyyətlə baxsaq alqoritm, sonlu sayda yerinə yetirilən hərəkətlər arzılığına alqoritm deyilir. Sonlu sayda yerinə yetirilən hərəkətlər arzılığına alqoritm deyilir. Yenə deyim, biz bunun alqoritmini qurmalı, bacarmalıyıq. İlk növbədə bu ədədlər eləməli ki, ədədlər 1, 5 və 3-ə bölünməli. Bunun üçün biz burada əməllərdən istifadə edəcəyik. Yəni, x-in y-ə bölünməsindən, x-in y-ə tam ədədi bölünməsindən, qalıqlı bölmədən istifadə edəcəyik, qüvvətə yüksətmədən istifadə edəcəyik. İndi gəlin bu dediklərimi proqram kodu üzərində bu sözlə ifadə etdiyimiz alqoritmi proqram kodu üzərində göstərməyə çalışaq. Bunun üçün Visual Studio-ya daxil oluruq. Bu Python-ın mən işlətdiyim proqramı Visual Studio Code idi. Bunu da sizə məsləhət görürəm. Çox gözəldir, çalışmaq rahatdır. Siz ancaq səbirli olun, tələsməyin. Çalışın ki, bunu dəqiq öyrənə biləsiniz. Yenə deyirəm, bizim məqsədimiz budur ki, if-di, else-di, dövr operatorlardır. Bunların işləmə prinsipini, məntiqin sizə anlatmağa çalışmaq.
Gəlin proqram kodunu yazaq. Biz istənilən bir ədəd daxil edək, amma yenə deyirəm, alqoritm qurmağı bacarmalıyıq. Ədədi daxil etdik. Axı ədəd 3 rəqəmli ədəddir. Bizə deyir ki, 3 rəqəmli olsun. Demək bu ədəd 1000-dən kiçik olmalıdır. 100-dən böyük olmalıdır. Yəni 100 ilə 1000-in arasında düşən ədəd olmalıdır, müsbət ədəd olmalıdır. Gəlin bunun müsbət olduğunu da nəzərə alaq və proqram kodumuzu yazmağa çalışaq. Bunun üçün bir ədəd götürək. A ədədi, A bərabərdir, int tipindən daxil edək. Tipimiz olsun int tipi, input. Bilirik ki, input bizə Python-in hazır şəkildə verildiyi bir funksiyadır. Dırnaq işarələrimiz olsa, fikir verdinizsə, mən qoşa dırnaq yazırım burada. Bəzən təşdirnaq istifadə olunur, bəzən qoşa dırnaq. Onların harada istifadə olunduğunu siz dəqiq bilməlisiniz. Başlayaq, A-nı yazdıq. A bərabərdir. İndi biz burada if-else şərtlərindən istifadə edəcək. Nəyəcək? If-else şərtlərindən istifadə etməyi bacarmalıyıq. Yəni, nümunələrlə göstərim, növbəti dərsdə də göstərmişdim. Nümunələr davam edir. Çalışıram ki, hər dərsə aid nümunələr göstərəm ki, çoxlu nümunələr göstərəm ki, o da sizin beyninizdə bu if-else şərtləri dəqiqləşsin, konkret bir fikir formalaşsın. Başla. İndi burada şərt verir. If, əgər A böyükdür, dedik 0 olsun. İndi bir də sizə nəyə göstərmək istəyirəm? Bir qısaca ona istinad edilə bir də qayda proqramın koduna. Məntiq əməllərini. Bax, biz burada mən ənddən istifadə edəcəyim. Növbəti dərslərdə oradan da istifadə edib sizə nümunələr göstərəcəm. İndi isə mən sizə ənd məntiq əməli, ənd operatoru haqqında danışdıqlarımızı proqram kodunda necə çalışdığını göstərmək istəyirəm. İndi qayıdaq yenidən Visual Studio. Burada and yazan kimi orada öz əksini qalır. And A böyükdə 0-dan olmalıdır. Və dedik axı 3 rəqəmli ədəd deyir. 3 rəqəmli ədəd deyir. Nümunəyə baxaq. 3 rəqəmli ədəd deyir bizə. Baxın. Deyir ki, 3 rəqəmli natural ədəd verilib. Natural ədəd. Natural ədədlər nədir? Müsbət olmalıdır. Onun üçün biz A-nı böyükdür 0-dan götürdük. Yəni bu şərti nəzərə aldıq. Və ədəd 3 rəqəmli olduğu üçün 100-dən böyük və bərabər. Çünki 100-ün özü də 3 rəqəmli ədəddir axı. Və yenidən və and A kiçikdir 1000-dən olmalıdır. Bu şərtləri nəzər. Çünki 3 rəqəmli ədədlər 999 bitir. Axı artıq ondan sonra 4 rəqəmli ədədlər başlayır. İndi biz burada nə etməliyik? Biz deyirik ki, məsələn 153 ədədini biz bölməyik 1-ə. Bölməliyik 5-ə, bölməliyik 3-ə. Bunları da əməllər sırası cədvəlini göstərdim. Əməllərin köməyi ilə, yəni bölmə, tam ədədi bölmə, qalıqlı bölmənin köməyi ilə çalışacaq ki, bölək ayrı-ayrı rəqəmlər şəklində baxmalıyıq. Məsələn, incə nöqtəsi budur ki, biz bunları ayrı-ayrı rəqəmlər şəklində baxmalıyıq. Riyaziyyatda konkret olaraq götürür rəqəmləri, bölür. Amma burada kompüter belə başa düşmür. Kompüter deyir ki, bunları ayır. Ötür mənə, mən sənin istədiyin o hesablamaları edim. Sənin istədiyin hesablamaları edim. İndi bunları buradan siləyək. Başlayıq. Bir B ədədi daxil eləyək. B bərabər olsun. A. Bizə nə lazımdır? Baxın. Bizə lazımdır tam ədədi bölmə. A-nı bölürük ona. Yəni, məsələsini götürürük 153. 153-ü bölürük ona. Biz dedik, yaxı, bu 2 dənə xət, bu 2 dənə xət. Tam ədədi bölməni göstərir. Nəyi göstərir? Tam ədədi bölməni. 152 bölür 10-a. Burada nə alınır? 1. 1-i götürəcək. 153-dən burada dırnaq işarəsi arasında qoyun. 153-dən 3 dırnaq. Bağışlayın. Düzəldək bunu. 3 dırnaq. 153. Dırnaqları bağlayıb. 1, 2, 3, 3 dırnaq. Bağladıq. Bax, biz 1-i aldıq. Artıq 1-i aldıq. Gəlin bunu yoxlayaq. Biz 1-i nəyə nədik? Aldıq. Bunu silək. Bizə lazımdır 1, 1-ci. Sonra 5, sonra 3. Gəlin bunu silək. Sonra bizə nə lazımdır? Bizə lazımdır bir C ədədi. C bərabərdir. C bərabərdir. Bizə lazımdır ki, bizə lazımdır nə? 153-dən 1-i aldıq. 153-ü qalığı nədir? Artıq 3. Yəni, onu necə tapaq? 10-a bölərik, 153. 10-a bölərik, qalıq neçə qalar? 3. Yəni, ədədi bölürük,
qalıqlı bölmə ilə ədədi bölürük 10-a. Növbəti addımız nə olar? 3-ü də tapdıq, 1-i də tapdıq. Bizdə qalır 5. 5-i necə taparıq? Bir də ədədi götürərik. Siz bunu cızma-qara eləyin vərəqdə əvvəlcədən. Yəni alqoritmi qurun, sonra başlayın yazmağa. Mən ümumi halda deyirəm ki, yəni işin prinsipi necədir? Struktur necədir? Alqoritm qurulmalıdır, sonra proqram kodu yazılmalıdır. Ümumi halda götürsək. D bərabərdir A yenə tam ədədi bölmədə istifadə 10-a mötəzə hissəsində yazdım. Mötəzə hissəsində daxil etdim. Və qalıqlı bölmədən istifadə edəcəyik. Qalıqlı bölmədən böl yenidən 10-a. 152 böl 10-a. Alınır 15, deyək 15. 15-i də bölür. 10-a qalığı 5 tapır. 15-i 10-a böləndə qalıq 5 qalır axı. İndi baxaq. İndi biz dedim axı PO funksiyasını istifadə edəcəyik. Bu MAS kitabxanasının bizə bəxş etdiyi PO funksiyasıdır. Biz buradan E daxil edək. E bərabərdir PO. E bərabərdir PO. Gözün yazılan kimi çıxdı. PO. Burada göstərir 3-cü dərəcənin bir ədədin 3-cü dərəcəsi necə göstərmək olar burada? Bizə nə lazımdır birinci? B. Bizə lazım olan B, C, D. Biz ayırdıq 1 1 burada qaldı 3, burada qaldı deyək ki 5. Ayrı-ayrı da ayırdı. İndi bunları silək. Bunları silək. Geniş misal üzərində izah etməyə çalışıram ki, sizin üçün orada qalıqlı bölmədən, tam ədədi bölmədən, ədədi bölmədən necə istifadə olduğunu görəsiniz. PO B-nin üzərində 3. Burada baxın görün necə gəlmişdir sıralama. Birinci 1, sonra 5 sonra 3. Bu ardıcıllığı nəzərə almalıyıq. Birinci 1, sonra 5, sonra 3. Yenidən qayıdaq konsola. Birinci nə gəlməlidir? 1-i aldıq, sonra 3-ü aldıq və nəhayət sonra nəyi aldıq? 5-i aldıq. 1, 5, 3. Bir ikinci bu gəlməyəcək. D. Plus. PO. Evdə yazılıb başlan. PO. B 3'dü 3 plus PO C 3'dü 3 3'ü belə göstərilər. Burada belə də yaza bilərdik. Məsələn necə yaza bilərdik? B 3 ulduz 3 D 3 ulduz 3. Hər dəfə deyək ki 4-cü dərəcədən desək ki göstər. Məsələn belə göstərmək olar. Deyək ki mötəzə hissəsində B, ulduz, ulduz, 3 və yaxud da belə yazmağa ehtiyac yoxdur. İkinci dərəcədən göstərəndə 2 ulduz, 2. Və bu hər dəfə, məsələn, 4-cü dərəcədən olsa hər dəfə ulduz yazmağa ehtiyac olmur. Axı, çox bir şey yaranır. Artıq bir şey yaranır kodlaşmada. Onun üçün, biz onun üçün bu funksiyasından istifadə etsək daha əlverişli olar. Biz bitirdik. Burada indi çapa verək. Biz burada çapa verək ki, görək bizim istədiyimiz nəticə alındı mı? Print. Print. E. Yoxlayaq görək nə göstərəcək? Bu proqram kodu bizə nə verəcək? Həqiqətən doğru mu yazdıq? Görürüz ki, burada səhvlik oldu. Demək, biz haradasa səhvlik etmişik, onu düzəldək. Bunu buradan bağlayaq, bunu buradan bağlayaq. Görürüz, burada import pivot, import baxıl etməkdir. Bunu haradan düşdü, bayağı pvd yazdı, onun üçün səhvlik verdi. Yenidən yoxlayaq.
Ədədi daxil edir, 2 aldı, 153. Görək, həqiqətən, Armstrong ədəddirmi? Gördünüz, yoxladı və proqram kodunda haradasa səhvlik yazmış. Yəni, özümüz bu cür edirik ki, siz öz yazdığınız kodlarda və yaxud da bu kodda harada səhv olduğunuzu analiz edəsiniz və sizdə fikir formalaşır. Çünki biz burada şərt vermişdik axı. Hələ bu şərt tam özünü doğrultmayıb. İndi biz bu ədədini tapdıq. Verdik çapa. Deməli, biz harada səhvlik etmişik, onları yoxlayaq. Bunları siləyik. Deməli, biz burada 100-ə bölməliydik ki, 1 versin bizə. Çünki 153-ü 100-ə böləndə qismətdə 1 qalır. Aha, bu səhvimizi düzəltdik. Gəldik bura. Buradan bunu çapa verdik. Burada, aha, burada nə səhv eləmişik? Burada C olmalıdır, burada C olmalıdır. Və yaxud da yenidən yoxlayacaq, analiz edirik. Verilənləri analiz edirik. If əgər, görürsünüz, yenidən bir if-dən istifadə edirik. If əgər A bərabərdirsə, deyə çapa verək ki, bu Armstrong ədəddir. Armstrong ədəddir. Nöqtə, nöqtə, nöqtə. Əks olda else 2 nöqtə print Armstrong ədəd deyil. Dələk bura. Görürüz nə qədər if else-dən istifadə olunur. İlk öncədə baxanda qarmaqarışıqlıq yaranır. Amma kodları analiz etdiksə sizin üçün hər şey aydın olacaq. Birinci F-ə qayıtdım. Fikir verdiniz mi? Birinci F-in blokun altında else qeyd edirəm və yazıram. Əks halda düzgün ədəd daxil edin. Düzgün ədəd daxil edin. Baxırıq, niyə? Gəlib adam 4 rəqəmlər də daxil eləyər. Bu şərtimizə uyğun olmadığı üçün 4 rəqəmlər də daxil etsə, baxsa ki, bu şərti ödəmir, tez gələcək bura. Düzgün ədəd daxil edin. Bunu printdən yazaq. Print içərisində, üzrlü sayın, orada səhvəyə qol verib. Düzgün ədəd daxil edin. Düzgün ədəd daxil edin. Məsələn, 4 rəqəmlə də görsə, və yaxud da 2 rəqəmlə də görsə, baxacaq ki, bu şərtə uyğun deyil. Çünki şərti yenə deyim, əvvəl də qeyd etmişdim ki, şərtləri düzgün qeyd etməli. Baxacaq ki, bu şərtə uyğun deyil, avtomatik atacaq bu bloka. Else blokuna və printdə bizə çapa verəcək, düzgün ədəd daxil edin. Gəlin, bunu yoxlayaq. Yenə deyirəm, burada çalışan zaman elə edirik ki, orada səhvlər də olsun, səhvliyə yol verir, siz orada beyninizdə analiz edin, səhvimizi tapın ki, səhvimiz buradadır. Məqsəd budur, yəni bundan artıq başqa növ öyrənə bilmərik. Məsələsin, 1234 verək və yoxlayaq görək bu ədəd ödəyəcək. Gördünüzmü, düzgün ədəd daxil edin. Niyə? Gəlir 1234, gəlir bura, baxır ki, bu şərtlərin heç bunu ödədi, sıfırdan böyük, amma gəlir ki, bu şərtlərin hamısını ödəməlidir. Baxır, 1234. Gəlir, deyək ki, 100-dən böyükdür. Amma bundan kiçik deyil, bundan 1000-dən böyükdür. Və dedik ki, and operatoru necə işləyir? Bütün şərtlər doğru olmalıdır. Bax, gəlir, görür ki, bu şərt doğru deyilsə, avtomatik bizə verir else blokunun nəticəsini. Yəni, Armstrong ədəd deyil. Nədir? Armstrong ədəd deyil.
Yenə deyirəm, burada həm əməllərdən necə istifadə olunduğunu gördük. Burada həm end operatorunun necə işlədiyini bildik. End operatorunda şərtlərin hamısı ödənməlidir. Bax, bunların hamısı ödənməlidir. Amma bura oraya saydı. Bunlardan biri ödənsəydi bizə çalışmağa izin verəcəkdi. Bunun üçün if blokun içərisinə daxil olmağa icazə verəcəkdi. Amma end operatoru söylüyor ki, mən burada baxdım, amma 1334 şərti 1000-dən kiçik deyil. 1334 gəlir, açdım 1000 şərtini ödəmir. 1000-dən kiçik deyil. Yəni end operatorunun funksiyası budur ki, bütün şərt doğru olmalıdır, ödənməlidir. Ödənməsə if blokunun içərisinə daxil olmur. Bunu silək, yenidən kodlarımızı analiz edək. Yenə deyirəm, if else blokunun içərisində biz gördünüzmü? If və else-dən istifadə etdik. Nədən istifadə etdik? If və else şərtlərindən yenidən istifadə etdik. İndi məsələn 153-ü götürürəm. Gəlir, baxır, yoxlayır. 153 bu şərtləri ödəyir. Gəlir, bunlardan öz işini görür, yerinə yetirilir. Gəlir bura. Baxır ki, 153-lə 153 bir-birinə rəqəmlər cəmi toplandı, bir-birinə bərabər oldu. Rəqəmlər cəmi bununla. Bu köməklə toplanılır. 153, 153 sayı burada. 153 bərabərdir. 153 şərti ödənir. Bu zaman deyir ki, Armstrong ədəddir. Yəni, elsə şərtin ödəndir. Əks solda, məsələn, gəlir bura məsəlsin. 123 bərabərdir, məsələn, 1, 4, 5. Baxır, axı, bunlar bir-birinə bərabər olmadı. Avtomatik atır elsə blokuna. Avtomatik atır elsə blokuna və buradakı çapı verir bizə. Bunlar silək. Gəlin bir də yoxlayaq. Belə bir çox geniş də olmasa, nisbətən geniş bir nümunə üzərində bu keçişlərimizi konkret dəqiqləşdirdik. Məsələn, 153-ü verək, görək proqram kodunu düzgün yaza bilmişik, yoxsa yox. 150, gördün, Armstrong ədəddir. Armstrong ədəddir, verdi, ədədin özünü çapa verdi. Burada gördüyünüz ədədi daxil etdi, Armstrong ədəd deyir, verdi. İndi gəlin başqa bir ədəd yazaq, yenidən çalışdıraq və görək ki, bizə hansı nəticəni verəcək. 156. Gördünüzmü? Bu dedi ki, bunların kubları cəmin, ədədləri ayırdı, gəldi bu şərtlər ödəndi. Gəldi burada ədədləri ayırdı, 1, 5, 6. Gəldi burada kubları cəmini topladı, bizə ədədin kubları cəmini verdi, 342. Siz özünüz də yenə ruçka, dəftər, qələm götürərək işləyə bilərsiniz. 342-ni verir. Yəni 342 nədir? 1-in, 5-in, 6-nın kubları cəmidir. Bunu verdi bizə. Həqiqətən 1-in kubu 1, 5-in kubu 125, 126, 6-nın kubu 66, 36, 36, 36, 3, 216, 216-nın üzərinə gəldi 126-sın. Həqiqətən 342 verdi. Və bu gəldi. Baxdı ki, 156 ilə 342 burada. 156 bərabər 342 şərtini yoxa. Gör ki, bunlar bir-birinə bərabər deyil. Avtomatik hansı şərti verdi? Elsə şərtinin blokunu verdi. Yəni, Armstrong ədəd deyil. Armstrong ədəd deyil. Bu qədər. Yenə deyirəm, kodları özünüz yazmağa çalışın. Məsələni özünüz bir də özünüz üçün həll edin. Və sizə hər bir şey aydın olacaq. Mən çalışdım ki, kodları analiz edəm, sizlərə göstərəm. Burada səhvlər buraxıram ki, siz özünüz video dərsi dayandırıb, onu özünüzdə çalışıb nəsə etməyə cəhd edəsiniz. Özünüz oradan nəsə ortaya çıxada biləsiniz. Və inşallah da nəsə alındıra bilərsiniz. Səbirli olmaq lazım. Yenidən birinci açar sözümüz odur ki, səbirli olmaq lazımdır. Çünki bu iş ancaq səbri tələb eləyir. Yenə deyirəm, if blokun içərisində if else-dən gördünüzmü? If else-dən istifadə etdim. Yəni, yenidən bir if else şərti yaratdım. Belə, burada yəni elifdən də istifadə edə bilərsiniz. Başqa məsələlər qurub, başqa kodlar yazıb orada yenə elifdən də istifadə edə bilərsiniz.
O sizin öz araştırıp ortaya çıxartdığınız məsələdən asılıdır, algoritmdən asılıdır. Burada biz yenə əməllərdən istifadə edirik, tam ədədi bölmə, qalıqlı bölmə, tam ədədi bölmə ilə qalıqlı bölmənin bir yerdə PO funksiyası qüvvətə yüksətmədir. Burada üçüncü ədədin qüvvətə yüksətdik, yenidən eyni çapa verdik və yoxladıq ki, əgər A, E-yə bərabərdirsə, bu Armstrong ədəddir. Bərabər deyilsə, Armstrong ədəd deyil. Bərabər deyilsə, Armstrong ədəd deyil. Və əks halda bu şərtlərin heç biri ödənməsə, if blokunun, başdakı if blokunun else şərtinə gəlir və düzgün ədəd daxil etməyini istəyir. Gəlin bunu bir mənfəət ədədindən də yoxlayaq. Gəlin bunu bir mənfəət ədədindən də yoxlayaq. Görək ki, nəticəmiz nə olacaq. İndi bir nümunədə üzərində işləyəcəm. Orada sizə tapşırıq da verəcəm ki, orada ekran şəklini çəkib götürüb istifadə edə biləcəm. Məsələn, mənfi ədəd daxil edə, mənfi 145. Görək nə göstərəcək? Görün, düzgün ədəd daxil edən artıq bunların bu şərt, yenə deyirəm, bu şərt ödənmədiyi üçün avtomatik else blokuna atır bizi və bunu burada nəticəni çapa verir. Yenə deyirəm, and operatorunun məqsədi nədir? And yoxlayır ki, and-də nə olmalıdır? Bütün şərtlər ödənməlidir. And operatoru vardırsa, bütün şərtlər ödənməlidir. Yəni, A böyük 0 olmalıdır. A 100-ə böyük və bərabər olmalıdır. Və nəhayət, 1000-dən kiçik olmalıdır. And yoxlayır ki, bu şərtlərin hamısı doğrudursa, bizi ondan sonra ötürür if blokun içərisinə. Əgər bu şərtlərdən biri doğru olmasa, bizi if blokun içərisinə buraxmaz. Belə. Amma OR nə idi? OR operatoru nə idi? Məntiq operatoru. Əgər şərtlərdən biri doğrudursa, bizi blokun içərisinə ötürəcək. Şərtlərdən biri doğruysa, bizi blokun içərisinə ötürəcək. Gəlin belə bir nümunədə bunları silək. Belə bir nümunə ilə işləyək. Belə bir nümunə ilə işləyək. Məsələn, istifadəçi bir ədəd daxil etsin. İstifadəçi bir ədəd daxil etsin. Və ona görə biz sinifi... Məsələn, orta məktəbdə hansı sinifdə oxuduğunu göstərək. Orta məktəbdə hansı sinifdə oxuduğunu göstərək. Həm də burada elifdən də istifadə edə bilərik. Gəlin elifdən istifadə etməklə proqram kodun, bəsit bir proqram kodunu yazaq. Məqsəd odur ki, siz bunları başa düşəsiniz. Böyük proqramların içərisində, böyük alqoritmlər içərisində onları yazmağı biləsiniz və anlayasınız. Onun üçün də DIM proqramında Python-dan düşüb. Bu da ki, demək olar ki, 90% əhatə edir onu. Əlavə dərslər olacaq, səbirli olun, o dərslər də gələcək. Əgər işinizə yaradırsa, nə xoşbəxt mənə ki, nəsə bir iş ortalığa çıxada bildim. Bu ədəd qalsın yerində, bunları silək. Görürsünüz, buradan vuranda kiçilik, buranda böyük. Abla silək. Sən ədədi daxil edədik int tipindən. Bir ədəd daxil elədik. O tipindən daxil edin. Çünki 5-10-da 3 sinifi yoxdur ki. Birinci siniflər hansıdır? Birinci sinif, ikinci sinif, üçüncü sinif, dördüncü sinif, beşinci sinif, 6, 7, 8, 9, 10, 11. Necədən? Yenə if şərti açaq. If, əgər A bərabərdirsə 1-ə şagird nədə oxuyur? Birinci sinifdə. Çapa verək ki, print. Çapa verək ki, şagird birinci sinifdə oxuyur. Həm bu yoxlayaq, deyir nə göstərir. Sadəcə araşdırıq da, biz araşdırıq görür nədir, nə necə işləyir, kodlar necə işləyir. Yoxlayaq, run edək. Bunları yoxlayaq, run edək. Yenə deyirəm, bu dərs növbəti dərsin davamıdır. Nümunələrlə göstərəm ki, konkret bir fikir formalaşsın sizin beyninizdə. Məsələn, bir daxil etsək, görək nə göstərək. Şagird gördünüzmü? Bizə verdi ki, şagird birinci sinifdə oxuyur. Məsələn, burada yenidən else yazmağa ehtiyac. Else ən sonda yazacaq ki, məsələn, bu şərtlər ödənmədiyi müddətdə siz düzgün ədəd daxil etməmişsiniz. Məsələn, 12 daxil eləsə, avtomatik bizdə else şərtinə gələcək. Else blokun içərisində oxuyacaq və orada biz çapa verəcək ki,
siz düzgün əda, siz düzgün sinif və yaxud da o sizin istəyinizə daxil etməmişsiniz. Gəlin indi biz, gəlin indi ikinci şərti daxil edib. Burada elifdən istifadə edin. Hər dəfə if, if ya 11 dənə if yazmağa ehtiyac olur. O bir müddətdən sonra o proqram kodu çalışmaz. Çoxluq yaranır. Sadəcə çoxluq yaranır. Bunun üçün elifdən istifadə edin. Elif, elif. Bağışlayın onun içində. Elif. Görünüz çıxdı öz əksini tap. A bərabərdirsə 2, 2 nöqtə. Nədir? Şagird, şagird ikinci sinifdə oxuyur. Bunu silək. Şagird ikinci sinifdə oxuyur. Şagird ikinci sinifdə oxuyur. Print. Print. Şagird ikinci ikinci sinifdə sadəcə ikinci sinifdə oxuyur. Gəlin bunu yoxlayaq. Gəlin bunu yoxlayaq. İndi bax biz burada if böyük bir if ilə şərt də verə bilərdik. Sadəcə bunu qısaca yazaq hələ ayıl anlayaq. Əsasən 2 yazaq. Şagird ikinci sinifdə oxuyur. Bir də çalışdıraq. Bir də çalışdıraq və görək nəticə bizə nə verəcək. Məsələn bura 2 yazaq yenidən. Gördünüzmü? Şagird sinifdə oxuyur. İndi bir də buraq buradan. Yenidən çalışdım. Gəldi. Buradan əsasən 1 yazaq. Görün şagird birinci sinifdə oxuyur. Niyə biz burada gəlir baxır? Bir daxil eləyir. Gör bir-birə bərabərdir axı. Bir-birə bərabər. Gəlib bu şərtdə yoxdur. Bir-birə bərabərdir. Avtomatik bunu çapa bilir. Birinci if blokunun içərisində olan. Gəlir 2-yə. 2 daxil eləsək. Gəlir bura. 2 1-ə bərabər deyil axı. Avtomatik gəlir nə? Elif şərtinə. Baxır ki 2 burada 2-yə bərabərdir. 2 bərabərdir. 2 bərabərdir. 2 şərti ödəndi. Və bundan sonra nə verir? Elif blokunun içərisindəki nəticəni bizə verir. Növbətini yazaq. Növbətini bunu silək. Hər dəfə qalmaz. Bunu silək. Növbətini yazaq. Bu kopyalayıb bura ötürək. Hər dəfə bunu yazaq. Ctrl V. Yenə Ctrl V, Ctrl V, Ctrl V. 11 dənə bunu əlavə eləyək. Baxın, neçə oldu? 1, 1, 2, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Ötürdük və bunları dəyişəcək. 2 olacaq burada. 3. Burada şagird 3-cü sinifdə oxuyur. 3-cü sinifdə oxuyur. Burada olacaq. 4. Burada olacaq. 4. Burada olacaq. Bunlar yazıq sorunları. 4. Burada olacaq. 5. Burada olacaq. 6. Burada olacaq. 7. Burada olacaq. 8. Burada olacaq 9, burada olacaq 10 və nəhayət 11. Bunlar başlayaq güzəldək. 4 şagird burada. 4-cü sinifdə oxuyur. 4-cü. Burada şagird 5-ci sinifdə oxuyur. 5-ci. Bunları yaddaşa verək. 5-ci sinifdə oxuyur. Burada 6-cı sinifdə oxuyur. 6-cı. Sinifdə oxuyur şagird. Burada 7-ci sinifdə oxuyur. 7-ci. Burada 8-ci. Burada 9-cu. Burada 10-cu. 10-cu sinifdə oxuyur və nəhayət 11-ci daxil edir. Şagird 11-ci başlan 11-ci 11-ci sinifdə oxuyur. Məqsəd yəni odur ki, bunları başa düşək. Elifi, if şərtini başa düşməkdən ibarət. Burada indi baxın, qayıdıram bura. Else
Bizim de burada belədir ki, əks halda bunlar 12 gətirib yazsa, 12 məsələn, və yaxud da 0 yazsa, və yaxud da 100 yazsa, baxsın ki, bunların heç biri ödənmədi. Bizə versin ki, print, bizə versin ki, düzgün seni... Düzgün sinif nömrəsi daxil edin. Yani yok ya. Gəlin, yoxlayaq. Məsələn, indi yazıq məsələsin 0. Görək nə verəcək bizə. Gördünüz ya, düzgün sinif nömrəsi daxil edin. Gəlir bura. İndi gəlin kodları analiz edək. Gəlin kodları analiz. Gəlir bura. A bərabər A, 0-ı daxil edin. Gəlir bura. 0 bərabərdir mi? 1-ə. Xeyr, gəlir aşağıdakına. 0 2-yə də deyil. Bərabər deyil, 3-ə də bərabər deyil, 4-ə də, 5-ə də, 6, 7, 8, 9, 10, heç bir nə bərabər olmayan halda gəlir else-yə. Gəlir else-yə, else blokun içərisindəki düzgün sinif nömrəsini daxil edini verir çapa. Aydın oldu, düzgün sinif daxil edin nömrəsini verir çapa. Məqsəd budur, yenə deyirəm, hər dəfə təşkilərim, bunun məntiqin anlamaq, yəni şərt operatorunun məntiqin anlamaq. Yəni çoxlu nümunələr yazmaq olar, indi bizim vaxtımız çatdığı müddətcə sizə başa salırıq ki, aha, bu nümunələrini if else nədir? Belə. Oldu. Sağ olun. Növbəti dərslərimizə kimi inşallah görüşərik.